Xocalmandda düşmənin atıb-qaçışlıq silah sursata aşkar edilib. Daxili Şərh Nazirliyindən verilən məlumata görə, Xocalmand rayon polis şöbəsində əməkdaşları rayon ərazisində müntəzəm reydlər keçirir. Əvvəllər düşmən orusunun süngərlərinə və saxlananc yeri kimi istifadə etdikləri qazmalara müntəzəm baxış keçirirlər. Növbəti belə tədbirlər zamanı Erməni hərbiçilərin atıb-qaçışlıqı bir ədəd tanka lehinə idarə olunan raket, 6 ədəd müxtəlif markalı əlqumbaraları, 2 ədəd qumbarata mermisi, tanka lehinə təlim minası və digər Döyüş sursatları açlar edilərək götürülüb və adiətə üzrə təhvil verilib.